vacib xəbərləri qaçırmamaq üçün YouTube kanalımıza və Instagram səhifəmizə abunə olun. Baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsi tərəfindən keçirilmiş əməliyyat tədbiri nəticəsində Cəlilabad rayon dövlət arxivinin müdiri İskəndərov Toğrul Çaparoğlu xidməti vəzifəsinin icrası zamanı vətəndaşdan rüşvət alarkən cinayət başında yaxalanmışdı. Belə ki, Toğrul İskəndərov tanışı Bağır Şirəliyevlə əlbir olaraq 2022-ci ilin avqust ayında vətəndaşın adına torpaq sahəsi ayrılmasına dair arxivdə olan sənədlər əsasında müvafiq araşın verilməsi müqabilində rüşvət almışdı. Habelə vətəndaşlara müvafiq qurumlarda iş stajlarının olması barədə saxta araşlar təqdim edərək onların 11.500 manat məbləğində pullarını ələ keçirmiş, qeyd edilən qanunsuz hərəkətləri ilə vətəndaşları vəzifəli şəxsə rüşvət verməyə təhrik etməsinə də əsaslı şübhələr müəyyən edilmişdi. İlkin sübutlar əsasında Toğrul İskəndərov və Bağır Şirəliyevə cinayət məcəlləsinin müvafiq olaraq rüşvət alma, rüşvət verməyə təhrik etmə, dələduzluq qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən öz qulluq mövqeyindən istifadə edilməklə təkrar törədildikdə və digər maddələri ilə ittiham elan edilməklə məhkəmənin qərarı ilə Toğrul İskəndərov barəsində həbs, Bağır Şirəliyev barəsində isə ev dustaqlığı qətimkan tədbiri seçilmişdi. Qeyd edilən şəxslərin qanunazidd əməllərinə məruz qalmış vətəndaşlardan Baş Prokurorluğun 961 çağrı mərkəzinə, Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsinin 161 qaynar xətt əlaqə mərkəzinə, eləcə də sosial şəbəkələrdəki səhifələrinə müraciət etmələri xahiş olunur.